ben elimi bırakmayacağım. Her zaman da bir olacak. Her zaman o benim ikinci ana olacak. Düzü, birinci ana diyebilmem ama ikinci ana. Ve bu məqamdaysa, mən necə, bax mənə deyirdilər ki, indi annanı deyirəm. Mənə deyirdilər ki, çox adamların içində və beynində belə bir şübhə var ki, dir ki, var idi ki, bəlkə də dağılıb o şübhələr, bəlkə də o şübhələrdə qalıblar ki, Annagil özü gizlədi. Bax, bayaq, Rəvan da bunu söylədi. Mən deyirəm bunun cavabında ki, Anna 90 gündür buradadır. 90 gün. Bu qadını bu adam gizlədibsə, tapılıb ortaya çıxandan sonra mənə nə deyəcək? 10 milyon insana nə deyəcək? Utanmayacaq mı? Bugün Anna bir kəlmə sözdən pis olur ki, mən TikTok açıb, şəxsi həyatım ortaya düşür və TikTok açıb çıxa bilmirdim ki, orada mənə dəstək olan insanlar bu dəstəyi kəsirlər. Və o hadisə baş versə, Anna ümumiyyətlə nəyin ki efirə, heç o kəndinin içərisinə gedib girə bilərmi? Bax, ifadəyənə mən bir cümlə, mən vəkiləm. Mən peşəkar vəkiləm. Bax, bu günləri cinayət məclisində bir norma var. 145-ci maddədən var. Bir insanın hüquqlarını məhdudlaşdırmaq cinayət məsuliyyət daşıyır. Mən burdan efirdən söyləyirəm ki, əgər bunu kimsə gizlədirsə... Və belə bir insanların çox üzr istəyirəm. Dəyərli vəkilimiz, onun fiziki məhdudiyyətinin hansı formada olursa olsun, əgər belə bir addım atıbsa o adam məhkum olunmaz mı? Zahir bəy, onu həbs edir. O vətəndaşın hüquqlarını məhdudlaşdırmadır. Bu necə ola bilər ki? Azadın məhdudlaşdırmadır bu. Yəni siz düşünə bilirsinizmi? Ruhiyyə, sən ağlına gətirə bilirsənmi? Yəni necə bunu düşünmək olar? Amma o qədər buna kömək olurdu. Bax, çöldən yemək də gətirirdi, pul da gətirirdi, 5 qəpi verirdilər. Yəni ana o qədər dəstək olub. Ana bunu, bu ananın kürəyində gəzib 17 ildir. Mən heç özüm ona halal eləmələr bu söhbəti. 17 ildir ana kömək. Ana, niyə belə düşünürlər ki? Mənə maraqlıdır. Bax, mənim dünəndən bir neçə sualım olubdur. Amma bu suallarım mənim bəzilərinə sən cavab vermisən, bəzilərinə cavab verməmisən. Niyə belə bir fikir formalaşıb ki, bəzi insanlarda? Suar mənim, siz dediniz ki, xəstə insandır, neynirsiz axtarıb. Ona görə də ara bırmaq istəyirlər ki, mən anam tapılmaz, elə ört basır olsun, geçsin. Amma bir şey var Zahir bəy, axı bunun anasına gücü çatmadı. Yox, başa düşürəm. Yəni, niyə görə dolayısıyla da öz gücü çatmasa da, məsələn, kimlərəsə xaiş deyilə bilərdi. Mən demirəm, amma belədir. Mənə xaiş deyilə bilərdi. Hə, yəni, yox, laf çevrəsində olan insanlardan, ola bilər ki, laf ürək istədiyi bir insan varsa, ondan da xaiş deyilə bilərdi. Niyə belə düşünməlidir ki, insanlar? Səncə, bax, mən buna inanmıram. Mən yenə deyirəm. Ömrü boy mən elə şey eləmərəm. Ömrü boy, onun ax saçlarına qurban ol mən. Pul mənim üçün önəmlidir, yoxsa 9 ay məhəbbətində daşıdığı ana. Nə pulu? Özünüzə, o deyilər, TikTok-da pula görə anlamamasını gizləyib. Ömrü boy, mən milyonlar versələr, mən anamı ömrü boy. Həmin gün səhər-səhər. Təxminən neçə dəqiqə söhbətiniz oldu ananla? Anamla səhər-səhər durdu, yedişdi, dedi, bacı girə gedirəm. Dedim, hə, get. Amma mən... Sən neyniyirdin onda? Sən onda neyniyirdin? Heç nə, yerimizdən qalxdıq ayağa. O duranda mən də dururam. Sən onun səsinə durdun? Soruşdun ondan ki, ana, hara gedirsən? Dedim, deyim, ama hara gedirsən, deyirib, bacı gibi gedirəm. Aha. Nazik giyinmişdi. Hə, qırmızı əynində zoğar əydə don, bir də şəkildi, yayqış o şəkildi giyin. O donu da mən ona təzə almışdım. Aha. Ən sevdiyim. Sənə nə dedi son olaraq, nə dedi evdən çıxanda? İşte, dedi, bacı gibi gedirəm, gedib qaydacaq. Niyə ora getmək istəyirdi ki? Niyə ora getmək istəyirdi? O, elədir, gəl bayisiklə gedir mələ xalam gələ, gəl qızı... Bura gələn xalan gələ? Hə, gəl qızı gələ gedir, bir Fatma xalam gələ gedir, yəni, deyənmırdı. Amma hara gəzsəydi, o mənim yanıma qayıdı. Yeməyi sənin yanında yedi? Əlbəttə ki. Nəylə yedi? Məsələn, doğanı nəylə yeyirdi, nəylə yedi? Boşqaba tökürəm qaşıqla. Sən tökdün? Əlbəttə ki. Aha, səndən yemək istədi, durquzdu. Dedi, mənə döyüqə ver, yiyim, gedirəm bacı gələ. Dedim ki, hə, yaxşı. Aha, doğa istəyidi. İstəyidi. İstəyidi, təzdən özüm eləyirəm də, yəni, evə qoyuram, xaladeniyə yada qoymuram ki, o çox xaladenikdə olanda çox vaxtı qızdırmır.
Derim soyuq olar, iynə dərmanda olursa. Amma sən söyləmişdin ki, doğa isti idi. İsti idi. Prosto yani özüm gene də qızdırıram. Yani o durub təzdən özü isitmişdi onu. İsidir. Prosto bir də görsən qazı söndürmür. Qəfədən daşdı. Sən duranda gördün qaz sönülüdür? Hə, qaz sönülüydü. Qazı elə bir ki qazan olanda söndürür. Amma qəfədən olanda daşıb tökülür üstünə, söndürə bilmir. Su söndürür qazı. Aha. Ama kazanda döğü ya da onda daşmır da yarımçıq olur, tökülmür. Kızanda götürür qoyur, söndürür, götürür qoyur. Onda belə çıxır ki, o səhər tezdən bir dəfə durmuşdu yuxuda. Hə, o özünə baxsa durur. O duranda sən də ayılırsan? Hə, səhər olanda ayılıram, amma axşam olanda, gecə neçədə olsa durur, yiyir, özü yatırdı. Aha. Yəni səndən qabaqkin birinci dəfə yediyini sən hiss eləmişdin? Yox, onu hiss eləməmişdim. Mən bir dənə gördüm ki, qazan. Doğa nə qədər isti idi? Yəni tam isti idi, ilıq idi. İlıq idi. Yəni hiss elədin ki, o bunu qızdırıbdı. Hə, mən bilirəm ki, o haçaq açsa, o bir dənə yemək istəmir. Ancaq istədiyi onun döyüğü idi. Nə döyüğü, nə qatıq. Elə günüm ki, mən 2 balon, 3 balon alıb qoydum xala deyinəyə ki, doyuncaq yesin. Gelsin, gəlsin, yesin. Yəni yerdi, amma çox darıxmışam. Zalim əmi, icazə verirsiniz. Zalim əmi, baxın, siz biraz öncə dediniz ki, bəzi adamlar var idi ki, şübhələnirdi Anna xanımgilin özü eləməyə. Mən də o fikirdəyəm və indi də o fikirdəyəm. Amma Anna gilin anasının 90 gün itirmək ona inanmıram. Yəni bunların planı da olmayıb. 90 gün itirək. Heç onlar 6-7 gündən çox itəcəyini də ehtimal etməyiblər. Yenə də ehtimalımdır. Niyə belə düşünürsünüz? Zaur müəllim, baxın, nə əsas verir? Mən acıdan çox üzr istəyirəm. İcazə versəydi onun fikirlərinə əsas gətirərdim. Bilirsiniz, insanlar bir-birinə mərhəmət etməlidir və edir də. Amma insanlar bir-birinə o halda mərhəmət etməkdən usanır ki, qarşıdakı adamın davranışı, məişəti, rəftarı dürüst deyil. Dürüst olmayan da insan mərdi qova-qova namərd eləmək kimi mərhəmətindən biraz usanır ki, eləməyəcəm. İnsanlar mərhəmətsiz deyil. Bütün insanların ruhunda ilahi inanc, ilahi inam, ilahi bağlılıq var. Burada bir virgül qoyaq. Biz davam eləyəcəyik ki, mənə onu əsaslandırasınız ki də. Çalışacağam. Nə üçün biz siz? Mən. Siz Rafiq bəy inanmırsınız ki, Annanın anası itib. İnanırsınız ki, düşünürsünüz ki və yaxud xəbərləri yoxdur. Xəbəri yoxdur. Bəli.